Salam, değerli Hüseyin TV izleyicileri, hər birinizi salamlayıram. Sizinle mən siyasi blogger Orxan Ağayevdir. Büyükləri çok sevincliyim ve bu sevincimin həddi hüdudu yoxdur. Ve istəyirəm ki, isti bunu da sizinle paylaşım. Oktay Şirəliyev cəhənnəmə vasıl oldu, öldü. Ve bunu da jurnalist Cavanşir Həsənli paylaşıb öz Facebook statusunda. Bəli. Bugünləri günorta radələrində Oktay Şirəliyev cəhənnəmə vasıl olub. Koronavirusla getdi o dünyaya. Bəs bilmirdiniz ki, ölkəni talan ediyəndə, xalqı ağlar günə qalanda, siz də ağlar qalacaqsınız. Hələ sizin evladlarınız da ağlar günə qalacaq. Hələ sizin nəvələriniz də ağlar gündə olacaq. Bəs nə bilmişdiniz? Bu xalqın milyardlarını, sərvətlərini uğrayın, hələ başına qapaz da vurun və səhiyyəni də bərbad günə qoyun, ölkəni də bərbad günə qoyun, elə bilirdiniz ki, Əzrail sizdən yan keçəcək. Xeyr, bu koronavirus görüm İlham Əliyev səni də tutsun, Mehriban Əliyeva səni də tutsun, o qızlar, oğlu, nəvələr, hamısını tutsun, qırılasız hamınız, gedəsiz cəhənnəm əhli olacaqsınız. İnşallah bu da olacaq. Paylaşın ki, hamısı izləsin. Bir daha Azərbaycan xalqını təbrik edirəm.